Salam, hörmətli 102 Xəbər İnfo və İnforum Xəbər TV izləyiciləri. 102 Xəbər İnfo və İnforum Xəbər TV-yə daxil olan vətəndaş müraciətini sizlərə çatdırırıq. Bakı şəhəri Xəzər rayon Binə qəsəbəsi 2 saylı cəza çəkmə müəssisəsinin arxasında həyət evlərində kanalizasiya sistemi olmadığına görə vəziyyət belə acınacaqlıdır. Qonşular hamısı şikayət edir ki, quşçuluq fermasının tüklərini kanalizasiya axıtdıqlarına görə həyətlərə axıb tökülür. Sakinlərin evlərini və sanitar qovşaqlarını su basıbdır. Bu basqının səbəbi necə olub? Kanalizasiya idarəsinə xəbər veribsiz, sizə nə deyirlər? Hə, deməli, zavodun yiyəsi deyir ki, biz pulumuzu verib çəkdirmişik. Aidiyyatı orqanlar da məlumat verəndə deyirlər ki, büdcədə pulumuz yoxdur, motor ala bilmirik. 102 Xəbər İnfo və İnforum Xəbər TV sosial şəbəkələrinin rəhbəri Azər Xudayaroğlu mətni səsləndirdi. 102 Xəbər İnfo və İnforum Xəbər TV sosial şəbəkələrinin efir apardısı Cilas Mahir qızı. Sakinlərin evlərinə həddə su basıbdır. Burada su dolur, bura. Ayaq yolun burada, ayaq yolu girmə mümkündür. Kanalizasiya idarəsi kod ilə, ayaq yoluna bax. Baba, bax. Bu əkin günü ki, günlə gündür. Əkinmə bax. Əkinmə bax, 5 maddə təmaz ət. Bunun səbəbi necə belə olubdur? Səbəbi odur ki, oradan şeydən toq təmizləyən yerdən vururlar suyu, aləm qaçıb. Motorlar da xərəb, vurmur vaxtı-vaxtında. O belə ki, işinətiyi də bu. İndi Karadat idarəsinə xəbər verirsiniz, sizə nə deyirlər? Vermişəm, deyirlər ki, qardaş, bir pulumuz vermişik, çəkdirmişik. Ona deyirlər ki, pulumuzu verib çəkdirmişik. Zavodun yiyəsi, zavodun yiyəsi deyir ki, pulumuzu verib çəkdirmişik. Ona deyir ki, bizi döyür, deyir ki, yuxarı ilə danış. Yuxarı ilə. Adət orqanlara da məlumat verəndə deyirlər ki, büdcədə pulumuz yoxdur, motor ala bilmirik. Baba, o türmənin soldatları var. Soldatların həyəti dolub su ilə. Suya bax, bax, torban altına bax. Suya bax, hamısı gəlir bu əmək. Çağırmışam, o yazdıqlar da yığmışam boğaza. Soldatlar belə elə, soldat belə elə, soldat belə elə. Çirkət sudur da bu. Toxdur, inanırsa ayaq. Siz də mənə bağışlayın, ayaq yoluna girsən, belə-belə poklar çıxır. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.